Yeni parlament bizi Milli Məclis. Aha, bəli. Mən eşitdiyimə görə dəyişilmi bax, elə həminkilər qalıb. Ey, mən eşitdiyimə görə, bəlkə səhvən. Eşitdiyimə görə həminkilər yəni qalıb da, elə çıxanlar elə qalıb orada. Mən elə gələn varsa dəyişiklik olmaz mənim fikrimcə. Yeni nəsil olsaydı, bəlkə də dəyişiklik olardı bizim xeyrimizə. Heç nəyə indi bu saat ümid yoxdur. Heç nəyə. Çünki bütün insanların ümidi, bir dənə biz onu bilirdik ki, hər şey yaxşı olacaq. Amma görürük ki, yaxşı olmaq qarşı getmək işdə. Mən təhsil adamıyım. Təhsil qanunları yəqin ki, yaxşı deyil ki, təhsilimiz də bu gündə. Bəzə təhsil qanunlarına biz əl gəzdirməyə dəyək. Xüsusən istəyərdim ki, məktəblər hamısı özəlləşdirilsin. Hər halda bir yarısı. Bu rayonda 5 məktəb var. Birini özəlləşdirsələr, o birisi məktəblər də özəl məktəbin səviyyəsinə çıxmaq istəyəcəkdir. İşsizliyə. Deyə, 60-cı xərcəzindən mənə 1 manat pul olmamışam. Taksi fəaliyyətində mən arası bir 10 il var məşğulam. Belə Bakı Dövlət Üniversitesində dururam, çölə pulu qazanıram. Belə iş tapıram, yaşıma görə iş tapa bilmirəm. Yaşım ötdüyünə görə iş tapa bilmirəm. Bir dəqiqə cavanlara üstünlük verirlər, nəyə varam? Ən çox xalqı düşünmək. Yəni belə baxırsa hər öz işindədir, amma belə hər öz mənfəətin güdür da, yəni belə bir xalqı düşünən yoxdur. Heç bir şey dəyişmir, fərqi nədir? Yenə həmin parlament, yenə həmin deputatlar. Fərqi yoxdur, yəni bir böyük dəyişiklik gözləmirəm. Nə islahatçılardan ora gələn bir adam oldu, nə müstəqil söz deyə bilənlərdən. Yəni, yaşayacaq görəcəyik, amma mən parlamentdən önəmli bir şey görəm. Valla, oradakılar hamısı yaxşı deyil, hamısından da razı. Heç qanun belə yaxşı möhkəm olmağını istəyərik, ayrı heç nəyini istəmirik. Uşaq pulu verilsin, yəni uşaqlar bizim gələcəyimizdir. Ona görə bax, bu ümidlə daha da lazımdır Qarabağla bağlı qəti addımlar atmaq. Mən çox şey gözləyirik biz parlamentdən. Heç nə gözləmirəm həmşəki kimi parlamentdən, heç nə gözləmirəm. Əsas qanunlar o sığorta ilə bağlı olmalıdır. Transplantasiya da, qaraciyər, böyrək, nə bilim, ürək. Bunlar hamısı yəni ki, sığortaya daxil deyil. Bunu sığortaya daxil eləsənə, biraz da cəmaat yüngülləşər. Diqqət olsun elmə, təhsilə birinci yerdə. Əsas odur. O yolunu, öz yerini otursa, arxası gedəcək, gözəl gedəcək. Alimin fikri nədir? Gecə gündüz baş işləyir. Gecə də o ideyə başa gəldi, oturub işləyir. Düzdürmü? Amma maaşı bu boyda olanda fikri uca dağınır ki, evə çörək aparmalıyam, evə onu aparmalıyam, beyin fikir yayılır. Düzdür? Uca elmi fikir, elmi işləmə olmur. Bəncə üniversitə konusunda, üniversitə məzunları işsiz. Hər bir sahədə boşluqlarımız var. Hər bir sahədə.